Müstəqilliyimiz mübarək. 18 oktyabr, müstəqilliyin bərpası günü münasibətilə Smart Electronics-də misli görünməyən böyük endirimlər başlayır. Endirimdən faydalanmaq istəyirsən, o zaman diqqətin smartda olsun. Kampanya müddətində bütün növ smartfon, aksesuar və planşetləri 18 ay müddətinə. Məişət əşyaları, kombi, televizor, kompüter, ofis avadanlıqları, mebellər və mətbəx ləvazimatlarını 24 ay müddətinə tamamilə faizsiz və komissiyasız əldə et. Arzuladığın məhsulu nağd alışla əldə etdikdə məhsul dəyərinə 40% ədək endirim, bir kart, tam kart, bol kart və yukart sahibləri isə məhsulu endirimli nağd qiymətlə faizsiz və komissiyasız 24 aylıq taksit şərti ilə əldə edə biləcək. Yumiko'da 7%, Visa kartı ilə ödənişlərdə isə 4% cashback sənin olacaq. Üstəlik, məhsulların Bakı, Xırdalan, Sumqayıt və Quba şəhərlərinə çatdırılması və quraşdırılması pulsuzdur. Sevincimiz sonsuz, müstəqilliyimiz əbədidir. Smart Electronics, sürətli, keyfiyyətli və sərfəli.